Çok büyük danışmanızda sen aydın. Ayşe gelip de sonra söhbet edeyim sen. Gel hele. Koy söhbeti mi? Yani. Alıp gitmiştiniz. Ana geri git buradan. Kardeş kardeş seninle. Sonra da söhbeti daha. Kim ara? Senin ciğerim ha burada. Şimdi yola ver de, yola ver heç de. Bize ne diyeyim? Ne diyeyim? 74. yıldan bilmem Bakı'da ya. El adında adam görmemişim efendim. Öyle söyle olmuyor. Öyle değil mi sen? Adam olmazsa orada. Öyle söyle. Onda montaj edeyim de. Montaj yok, öyle söz demedin bak. Sen ne söylüyorsun sözü tanırsan? El adında adam olmuyor. Ha, el adında müvendim ben tanımıram. Tanımışsın. Adam öyle söz olmayayım. Buna bak hep boyunla. Ekşi sen elimizden bir elemişim de. Yakışı söylüyor bak. Bir var diyesen ki hoşum gel bırakma. Adam yok öyle ama ben evet. O tanımıyorum. Ergiz bu ağzından bir tehdit. Öyle öyle tehdit. Ama öyle dememişim. Sen mühendisin. Ben neden tanımışsın? Ekşine dedim ki. Ben dur şuna kesmiş insan. Ekşine ben dedim ki. Şimdi ben yedim Ali Mürəliyevə ne diyeyim ya. Ali Mürəliyev. Ali Mürəliyev ne okuyup ki? 60 yılda okuyur. Hele hele bir şey. Niye okuyabilir Ali Mürəliyev? Valla ben okuyan kimi tanımamışım. Danışmağına göre tanıyırım. Niye okuyabilir mi? Ben düşünmemişim. Ali Naz bir demasın. Yalasaydı. Yalasaydı. Onu da yarsın başa düşmeye olur. Yarsın da yok. Şimdi adam. Yani o. Yaraşadı. Eşet ben Zarafatça deyse yok sizde deyse. Ali Mürəliyevin sesi yok. Zarafatça ben onu ardıza danışmıyorum ki. Otsun ekranda kulak asın. Ben deyirəm hemşe. Yani sesi... Ali okuyandı be. Neye göre sizden eyni vaxtlarda öyle sənət topda? Ali hamıya dərs deyir ama özü oxuya bilmir. Ali Mürəliyevdən gedir hörmətli. Ali Mürəliyevdən ben söhbət edir. Olur o Müsif kimi əyləşir hamıya bir məsləhət. Bu mahnını belə oxuyor bu mahnını. Xətrinə dəymirlər ona göre deyir. Ali də gör neçə elin sənətkar da gəlmir dilim deyən neçə elin oxuya biləni deyir. Bəs deyirlər, ay Fərhad, üzr istəyirəm. Bəs deyirlər, o vaxt toya gedənlər olub ki, məsələn Elşad Qarayev, biri də Əli Mürəliyev olub ki, yaxşı toyları geyib. Mən görməmişəm. Getdiyiniz toylarda Əli Mürəliyev görməm. Mən 74-cü ildən Bakıdayam, mən Əli adlı adam tanımırdım. Əli danışandan sonra dəbəm mindir. Doğrudan deyirsən. Əlinin oxumağı ilə dəbəm mindir, bəyəm. O bunu darizdan danışmağı ilə dəbəm mindir. Elşad müəllim ola bilər, dəvətnamə çox verib, toylara gedib da belə. Hə, o mənada bəlkə də dəvətnamə ilə toya gedib. Nə bilim valla, deyirsiniz, mən nə deyim, mən... Yox, sən... Sən söz deyin, bugün verilişindən qan yiyəcəli, bax, biləsən, abi. Yoxsa bu söhbət artıq getdi qanlığa. Artıq getdi. Vur onu sayta, yaxşı?